merhaba, arkayın ol değil mi? Yolu ben diyerem, sen sür de. Salam dostlar, siz de telefonunuzda Vazi programının Neftçala və Səlyan Ləhcəsindən danışmasını istəyirsinizsə, videonun aşağısındakı linkə tıklayın. Linkə tıklayan zaman, deməli, link sizi birbaşa Vazinin nastroykasındakı səs və səslənmə bölməsinə aparacaq və burada siz de fikir versəniz, Nicat Səlyan yazılıb. Qabağında yaşıl haşiyə. Nə var, sən düz gelmədin, mən də marşrutu dəyişirəm de. Nətdə nə day. Siz de bu deməli quşu haşiyəni yuxarı qoymaqla fazə proqramını dilin dəyişmiş olursunuz.